İçməli sudan qanunsuz istifadənin, israfçılığın və su itkilərinin qarşısının alınması məqsədilə Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən Abşeron rayonunda nəzarət yoxlama tədbirləri keçirilib. Araşdırmalar zamanı məlum olub ki, bəzi sahibkarlar magistral kəmərə müdaxilələr etməkdən belə çəkinməyib. İçməli sudan uçotsuz və sayğacıdan kənar istifadə hallarının qarşısı alınıb. Həmin əraziyə baxış keçirdi. Həmin ərazi 1 hektardan ibarət yolun ortaq istiqamətində şumlanmış ərazidir. Əkin əkilib və sudan qeyri-qanuni istifadə edilir. Abonentin sayğacı olduğu halda abonent su xəttini kəsib sayğacdan kənar birləşməklə sudan istifadə edir. Dəymiş zanaqdı, tərtib olunmuşdu, lakin buna baxmayaraq abonent yenə də qeyri-qanuni sudan istifadə hallarına yol verir. Abonent sayğacı daha doğrusu çıxarıb birbaşa qoşulma edərək sudan istifadə edir. Belə ki su ehtiyat üsənlə toplanır və buradan istifadə olunur. Qeyd edək ki, 2021-ci ilin yanvar-iyun aylarında sudan qanunsuz istifadə ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyəti üzrə 9110, Abşeron rayonu üzrə isə 1025 fakt aşkarlanıb. Bu hallar üzrə müvafiq olaraq 2441000 kubmetr, Abşeron rayonu üzrə isə 283000 kubmetr həcmində sərfiyyat bərpa olunub.